Qabağıma bir məlumat çıxdı. Azərbaycanla Moldovanın minimum əmək haqqı müqayisə edilir. Azərbaycanda 400 manatdır, Moldovada 632 manat və eyni müqayisədə 2018-ci ilə müqayisə aparılır. Yəni eyni bu iki ölkə arasında. Onda da Moldova irəlidədir. Azərbaycanda 130 manatdır. Moldovada 155 manat və bunu mən nəyə görə həm də deyirəm? Bu Milli Məclisdə Əhalinin Əmək və Sosial Müdafiəsi Naziri Anar Əliyev çıxışında deyib ki, 2018-dən bu yana biz 130 manatdan 400 manata minimum əmək qaldırmışıq və bunu uğur hesab edir. Onu deyim ki, birinci əvvəla Moldova Avropanın ən kasıb ölkəsi sayılır. Moldovanın ərazisi 20% işğal altındadır. Moldovanın nə nefti var, nə qazı var, nə heç nəyi yoxdur. Amma Azərbaycan axırki ərazi bütövlüyünə qovuşdu. Qalib ölkədir. Nefti var, qazı var, qızılı var və digər təbii sərvətləri var və buna rəğmən biz Avropanın ən kasıb ölkəsindən bizim minimum əmək haqqı azdır. ÜDM-ni Ermənistandan azdır, Gürcüstandan azdır, minimum əmək haqqı Moldovadan azdır və bütün bunlara rəğmən biz özümüzü regionun lider ölkəsi sayırıq, varlı ölkə sayırıq və s. Və Anar Əliyev də bu yeni nazirimiz. Bu yeni nazirlərin əslində çoxlarının adını təzə-təzə öyrənir. Çünki o qədər görünmürlər ki, o qədər siyasi şəkildə kiçik cığız görsənirlər ki, əvvəlki köhnələrin hamısının adları əzbəri. Çünki görünürlər və siyasi çəkləri var. Belə korrupsioner idilər, traybalist idilər, partokrat idilər, Rus yönümlü idilər. Amma bir çəkiləri var idi. Bunlar da qərb yönümlüdülər, İsrail yönümlüdülər. Bunların çəkiləri yoxdur. Bu 30 ildə Qarabağ işğal altındadır. Bütün günahlar bunun üstünə atırdı bu hakimiyyət ki, biz Qarabağ işğal altında biz məsələn silah alırıq. Pullar ona gedir. Şükür Allah Qarabağ azad elədi. İndi də bir 30 ildə Qarabağı tikirik. Onu başlayırlar. Bir 30 ildə onu deyərlər və bütün bu xalqın sosial vəziyyəti gündən pisləşən sosial vəziyyəti də bax bu vəziyyətdə, bu durumda olmaqda davam edəcək və buna da bəhanələr gətiriləcək və bunları da uğur kimi sırmağa çalışacaqlar.